Oktyabrın 6-sında Qazaxda 3 mülki şəxs Məzəm kəndi istiqamətində neytral zonada minaya düşüb. Onlar 30 yaşlı Məhərrəmov Xəqani Məmmədoğlu, 40 yaşlı Cin ləqəbli Əliyev Əli Qədiroğlu və 35 yaşlı Vəliyev Vəzir Aşotoğludur. Səhər saat 4 radələrində baş verən hadisə nəticəsində Əli Əliyev neytral zonada qalıb. Onun taliyi haqqında heç bir məlumat yoxdur. Vəzir Vəliyev bel nahiyəsindən qəlpə yaraları aldığı üçün Qazax Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Digər şəxs isə heç bir xəsarət almayıb. O, polis idarəsində hadisə ilə əlaqədar dindirilib. Bir adam kömək eləmir, yararı oradan çıxardaq. Getmiş hər bir yerə. Deyir ki, qardaş, Aypara cəmiyyəti oradan istiqamət istəyir. Buradan istiqaməti vermək ki, yaralı Ermənistan nə üzündədir, bər üzündədir. Siz nə bilirsiniz yaralı? Dəlaqə salmışıq. Dəlaqə salmışıq. Yanından gələn iki nəfəri gətiriblər. Hazırdır, burada prokuraturadadır. Yəni biz deyir ki, indi vayın çast oradan istiqamət vermək ki, Aypara cəmiyyəti gələ gedə gəl. Vəliyev vəzir Aşot oğlu 78-ci il təvəllüdlü döş qəfəsinin 11-ci qabırğa proyeksiyasında arxa kürək xətti üzrə qəlpə yarası ilə Qazax rayon mərkəzi xəstə diaqnostika mərkəzinə gətirilmişdir. Xəstədə ciddi həyatı təhlükə olmadığından qohumlarının təkidi ilə ambulator nəzarətə göndərildi. Hadisədə iştirak edən iki nəfər, onlardan biri mina patlayışı nəticəsində həyatını itirmişdir, həlak olmuşdur. Digər isə heç bir bədən xəsarəti almadığına görə bizim diaqnostika mərkəzinə gətirilməmişdir. Polis bu şəxslərin düşmənlə təmas xəttinə getməsinin səbəbini araşdırır. Leyla Abdullayeva, Yurd Xəbər.